Deyirəm ki, bizim gənclər o qədər artıq master klaslara alışıblar ki, artıq təklif eləyirlər mənə Oyan Azərbaycan və iki vurgunun komandası ki, müəllimlərimizin sayını gəlin artıraq. Amma deyirəm ki, hər şeyin təzəsi yaxşı olduğu kimi köynəsi həmişə yaxşıdır. Elə biz də bizim dəyərli müəllimimiz, NLP üzrə mütəxəssisimiz Babək Bayramovla bərabər əlbəttə ki, master klaslara üstünlük veririk. Bu səfər Babək bəy bizim əməkdaşları hansı mövzu ilə gündəmdə durmağı və eyni zamanda düzgün addımlar uğura düzgün çatmağın yollarından danışacaq. Növbəti süjetimizdə Master Class Babək Bayramovun təqdimatında. Keçən dərsimizdə master trenerimizlə birgə göz siqnalları haqqında danışdıq və anladıq ki, göz siqnalları düşüncələrimizin istiqamətini bildirir. Gəlin bir daha qısaca təkrar edək. Yuxarıdakı görüntülər nəyə aiddir? Sola vizualdır. Yəni. Yuxarı vizualdır. Yanlar? Yanlar eşitmə. Audio kanaldır. Aşağı? Aşağı. Bu tərəf toxunma istəyir. Bu yanda daxili diyaloq. Özümüzün, özümüzlə söhbətimiz yəni. Sözlə danışırız. Bəs solaxaylarda bu siqnallar necə ötürülür? Solaxaylarda tərsinə dancaq. Sağ aşağı baxanda toxunma istəyir. Baxın, bir şəkildə deyək ki, kürəyinizə bir iğnə battığın xəyal edin. Hara getdi gözünüz? Sağ aşağı getməyiniz. Onu hiss elə, ağrını hiss eləmək üçün sağ aşağı baxmanız lazımdır. Gözünüzü yuxarı tutun, həmin duyğunu tutmaya bilərsiniz. Amma sağ aşağıda o iğnəni hiss eləyə bilərsiniz. Çünki toxunma hisslərini beyin informasiyanı bu tərəfdən almağa deyilir. Bugünkü yeni mövzumuz isə kodlama sistemidir. Bəs kodlama sistemi nədir? Eyni zamanda kodlama sistemimiz var. Bəzi hallarda elə olur ki, insanlara baxırsan, filan kəs, ən sevdiyin adamı düşünün deyirsən, gözün hara getdiyinə baxırsan. Niyə görə? Gözün strategiyası var. Sevgi strategiyası da gözlə bilinir. Bütün strategiyalar gözlə özünü göstərir. Bizim zehnimizdə neqativ proseslər baş verərkən nə hiss edirik? Hər hansısa bir proses bizim zehnimizdə baş verəndə, o zaman nə olur? İçəridə ya bir səs gəlir, his gəlir və yaxud da ki, gözümüzün qabağını görüntü gəlir. Ondan sonra nəsə eləməyə çalışırıq. Sevdiyimiz və ya sevmədiyimiz şeyləri beyni necə qavrayır? Sevmədiyiniz yeməyi düşünün. Düşündünüz. Yaxındadır mı? Yaxındadır. İstidir mi? Yox, deyil. Düzdür mü? Baxın, görsünüz, beyninizə qavrayır. Sevdiyi yeməyə daha isti qavrayır, o birisini soyuq qavrayır. İnsan beyni sevdiyi bir şeyi başqa cür kodlaşdırır, sevmədiyi şeyi başqa cür kodlaşdırır. İlham bəyin simasında və nümunəsində biz bunları gördük. Siz də bunları canlandırsanız, mütləq bir fərqlər tapacaqsınız arasında. Sevmədiklərimizi özümüzə necə sevdirə bilərik? Sushi pis olsaydı, heç kim yeməz bu. Düzdür mü? Deməli, bunu sevən insanlar varsa, bunu hər kəs sevə bilər. Sadəcə, o sushini görəndə insanın beyni necə reaksiya verirsə, sinir sistemi necə işləyirsə, digər insana sushini sevdirmək üçün onun da sinir sistemini, sushini sevən insanın sinir sistemi kimi işlətməyimiz lazımdır. Bu isə, dediyimiz kimi, kodirovkanı dəyişdirməklə mümkündür. Bütün negativ və pozitiv hadisələri beyin müxtəlif cür qavrayır. Bəs qavrayış nədir? Adicə geyimdə. Bu cızıqlarınız görsünüz, uzun soqdur. Düzdür? Bu uzun soq cızıqlar sizi daha hündür boy göstərir. Bunun fərqindəsinizmi? Yəni, qara rəngdir. Qara rəng nisbətən arıq göstərir. Uzun soq olduğuna görə hündür görsənirsiniz. Düzdür, eyni zamanda biraz da o arıqlanır sizə. Bu xəttlər bu şəkildə olsaydı, o biraz nisbətən balaca boy və kök görsənəcəkdir. Sırf qavrayışdır. Bugün master class rubrikamızda master trenerimiz Babək Bayramovdan öyrəndiklərimizə bir daha nəzər salaq və növbəti master classımız bizə nə verəcəyini öyrənək. Bugün yenə Oyan Azərbaycan və 2vur2-nin gənc kollektivi ilə bərabər şəkildə təlimlərə qatıldıq. NLP-nin əsasları, bəsit modelləmə texnikaları, mükəmməli model almaq, eyni zamanda hədəflər üzərində gedərkən beynimizdəki, zehnimizdəki limitləri necə aşa biləcəyimizi öyrəndik. Bunun kimi məqamlara toxunduq. Gələn dərsimizdə isə artıq hədəf çalışmasına daha dərindən eləyib və həyatımızdakı hədəflərə özümüzü necə proqramlaşdıracağımız haqqında danışacaq. Təşəkkür edirəm. Bu cür gənc kollektivlə işləmək böyük bir zövqdür.